Sabahınız xeyir. Az qalıb deyəsən. Hə, dikretə çıxmalıyam artıq. Yaxşı, 40 günlük gedərsən, amma sonra yenə iş başına. Bəs uşağa kim baxacaq? Gətir, mən baxım. Nə bilim, bir adam tap baxsın da. Onda bəlkə analıq məzuniyyəti üçün əmək müqaviləsi bağlayaq. Bağla. Müqaviləni? Ay qız, ipi bağla. Əmək müqaviləsi bağlamaqdan imtina 25 min manatədək cərimiyə səbəb ola bilər. İşi düzgün aparın, əmək müqaviləsi bağlayın.